Milli məclisin sədri Sahibə Qafarova ölkəmizdə səfərdə olan Gürcüstan parlamentinin sədri Shalva Papashvili ilə görüşüb. Spiker Sahibə Qafarova qeyd edib ki, hər iki ölkənin parlamentlərində dostluq qrupları uğurla fəaliyyət göstərir və nümayəndə heyətlərimiz beynəlxalq parlament təşkilatlarında bir-birinə dəstək verirlər. Söhbət zamanı parlamentlər arasında Azərbaycan, Türkiyə və Gürcüstan parlamentlərinin xarici əlaqələr komitələrinin uğurlu üçtərəfli əməkdaşlıq formatı da qeyd edilib. Gürcüstan parlamentinin sədri 2024-cü ilin fevralında Azərbaycanda keçiriləcək prezident seçkilərinin ölkəsi üçün də böyük əhəmiyyət daşıdığını qeyd edib. O bildirib ki, Gürcüstan tezliklə Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasının tərəfdarıdır. Shalva Papuashvili parlamentlərimiz arasında əməkdaşlığın perspektivləri haqqında fikirlərini bölüşüb. Parlamentlərimiz arasında işbirliyinin gələcəkdə başqa sahələr üzrə də genişləndirilməsinin zəruriliyi qeyd olunub.